Azərbaycan və Türkiyə müdafiə nazirləri arasında telefon danışığı olub. Müdafiə naziri Zakir Həsənov Ermənistan tərəfinin Azərbaycan-Ermənistan dövlət sərhədinin Daşkəsən, Kəlbəcər və Laçın istiqamətlərində genişmiqyaslı təxribatı nəticəsində baş verən döyüş-toquşması barədə Türkiyənin milli müdafiə naziri Hulusi Akar məlumatlandırıb və qarşı tərəfin bu addımlarının qarşısını qətiyyətlə alındığını bildirib. Hulusi Akar Türkiyənin həmişə olduğu kimi bu gün də Azərbaycanın yanında olduğunu xüsusi qeyd edib.